kırmızı zarfla hazırladı. Kalsın gözü necə qəşəngdir. Zarfka texnikasından hazırladığımız maşın, maşınımız da tam donur. İşıltısını görürsünüz necə parıltılıdır. Donsa belə işıltısı getmir. Baxın qızlar, kəsirəm rezakla bütün kənar nahiyələrini çıxartacağım. Kərlərimizi düzəltmişik. İndi bax bunları maşının içinə tutduq edəcəyik. Hazırladığımız maşın tortumuz Şimşek Makli Cizgi Xay Qəhrəman Pezinaja hazırladık. Bu dəfə istədiyiniz maşını hazırlaya bilərsiniz.